Cəhiz güzgüsü. İsməlikzadə hekayə. Toy gününə 1 həftə qalmış Abdullanın evinə bərk qanqaraçılıq düşdü. Abdullah eşitmişdir ki, qız köçürtmək ağır işdir, amma heç ağlına da gətirməmişdi ki, bu ağırlıq bah balaca bir şeyin ucubatından olacaq. Qızın Cərçəhcizi çoxdan düzəlmişdi. İynə süküydən tutmuş mebeləcən hər şeyi var idi. Birdən duyuq düşdülər ki, güzgü yoxdur. Abdulla rayon mərkəzindəki mağazalarda isbatlı, qiymətli güzgü tapa bilmədi. Şəhər mağazalarını bir-birinə vurdu. Vurdu ki, qonşu rayonun dükan bazarlarından nəsə tapsın, digər ki, evə əli boş kör peşman qayıtdı və artırmada oturub onun yolunu gözləyən qohmaqrabasını da peşman elədi. Dişlərini qıcıyıb Əlazın ola bu mağazaları udduyasan, dedi. Əşidə güzgü buraxmırlar, nədir? Nə olub yani? Yəni bu cəmata fərdi güzgü lazım deyil bayatondan. Belə də iş olar. Zənnənlərin ciblərində gəzdirdiyi güzgüdən savaya güzgü yoxdur mağazalarda. Güzgü də mənə bir matah olub. Tuh, zalım uşağız, zalım. Heç kim başa düşə bilmədi ki, Abdullah zalım uşağı deyib kimə tüpürür. Güzgünü mataha döndərənlərə, yoxsa ayağını yerə diriyib onu güzgü dalınca göndərən qohumaqrabıya. Abdullah artırmanın qabağında sallağı oturub, yorğun arğın dedi. "Day, güzgüzad axtarmayacağam mən. Artırmada böyükü kiçili, arvadda kişili." On-on beş adam var idi. Bu on-on beş adamdan kimsə bir arvad xeylağı dodaqlarının altında mızıldadı. Güzgüsüz də gəlin olar mayqğa. Başqa bir arvad da onun sözünə qüvvət verdi. Güzgü adamın bahtıdır qurban olum, güzgü aydınlıqdır. Abdullah istirsə də özümü güzgü qayırmayacağam, dedi. Artırmadakı Onun 15 nəfərin içində Abdullahın Nəsir adlı bir qohumu da var idi. Abdullahın rəhmətli atası ilə Nəsirin rəhmətli atası xaloğlu idilər. Elə Abdullah ilə Nəsir də bir-birinə xaloğlu deyirdilər. Toya hazırlıq məqamında Nəsiri də məsləhət-məşvərətə, köməyə çağırmışdılar. Ancaq bu neçə gündə Nəsirin məsləhətinə, köməyinə ehtiyac olmamışdı. Nəsir hiss elədi ki, indi onun kara gələn vaxtı çatıb. Əvvəlcə yerində qurcuxub, kətili cırıldatdı. Sonra boğazını arıtdı və <coughs> gözgünün fikrini çəkməyin dedi. Gözgün mənim boynuma. Həmə başını döndərib, bir az qırağda oturmuş Nəsirə baxdı. Nəsir də gözlərini zillədi Abdullanın istidən pörtmüş üzünə. Xəlo Cəizin içində düzgün mütləq olmalıdı, dedi. Birinci kərə də qız köçürdürsən, adəti filanı bilmirsən. Mənim 4 qızım var. Allah hamınınkini xoşbaxt etərsin. Hələ balacadılar, amma vaxtı yetişəndə onlar da köçəcəklər. Qoymaram bir şeyləri rəxsi olsun. Qız ata öyündən çıxanda gərək ürəy açıq çıxsın, kəm kəsirsiz çıxsın. Bilin xaloğlu, Abdullah Nəsirdən 5-6 yaş böyük idi, amma indi Nəsirin danışığına qulaq astıqca ona elə gəldi ki, Nəsir dünya görmüş ağıl kişidir və bu kişi Abdullanı qabağına qoyub ağıl verir ona. Abdullah Nəsirin qalın şəvə bığına baxa-baxa başını yellədi. "Güzgü qəhədət Şıxbalıoğlu", dedi. "Haqqını 4 qat, 5 qat verirəm. Kimdə var gətirsin, yerini bilirsənsə de." Bu dəqiqə gedim alım. Yerini bilirəm, dedi Nəsir və susdu. Susdu ki, burada oturanlar gözlərini onun ağzına dikib, nigaran qala-qala fikirləşsinlər ki, ayə bu Nəsir Allahın bəlasıdır, deyəsən Abdullah neçə gündür həlak eliyi özünə, bir güc y tapanmış. Nəsir amma tapacaq ha? Nəsir gördü ki, doğrudan da hamı gözünü dikib onun ağzına. Nigaran-nigaran gözləyir. Ona görə dedi: "Güzgü Bakıda ola bilməz ki, o boyda şəhərdə güzgü olmasın. Gedib Bakıdan gətirəcəm güzgünü." Abdullah qulaqlarına inanmadı. Bilirdi ki, çayçı Nəsirin bu rayonundan qırağa çıxdığına barmaqla saymaq olar və çayçı Nəsir heç qonşu rayonlara əməlli başdı bələd deyil. O da olsun ki, Bakı çayçı Nəsir cəmaatın xeyrinə, şərinə çox yaramışdı. Toylarda, yastlarda, səhərdən axşama can samavarın yanında ayaq üstə dayanmışdı. Abdullah gilim xeyir işində də çay məsələsi onun boynuna düşürdü. Bunu Abdullah da bilirdi, qoh-məqraba da. Amma Abdullanın da, qoh-məqrabanın da ağlına gəlməzdi ki, xaloğlu Nəsir bir güzgüdən ötürü vurub Bakıya gedər. Abdullah gözlərini döyə-döyə: "Xaloğlu," dedi. Görürsən, burdan Bakıya nə qədər yoldu? 400 kilometr. Nəsir bəğəni tumarlıya tumarlıya gülümsədi. Hə, Samolyotun əlində 1 saatlıq yoldur, dedi. Toya 1 həftə qalıb, 1 həftənin içində Bakıya 5 dəfə gedib qaydaram. Hələ gün ortu olmayıb. Samolyot saat 2-də çıxır burdan. Allah qoysa bu gün olaram Bakıda. Güzgünə alaram, səhər tezdən də avtobusla çıxaram ordan. Allah qoysa sabah axşam üstü burdayam. Sağ olsun xala oğul inşallah mən də birinci qızı köçürəndə onun cehiz yığgıcısını Bakıdan sən alıb gətirərsən. Hamı dedi ki, əhsən Nəsir. Nəsir kişidir, kişi oğludur. Qohum yolundan malından da keçər, canından da. Sonra məsləhət belə oldu ki, Nəsiri Bakıya tək buraxmasınlar. Bəlkə köməkzad lazım oldu ona. Abdullanın 7-ci sinifdə oxuyan oğlu Əlibalanı qoşdular nəsrə. Sonrada "Yol gedəcəksiniz" deyib təzə dəmlənmiş aşdan ikisinə də partladım deyincə yedizdirdilər. Əlibala ömründə 1-ci dəfə idi ki, təyyariyə minirdi. Sevinirdi ki, göydə uçmağın, göydən yerə baxmağın ləzzətini duyacaq. Sevinirdi və sevindiyindən dil dodağa sirdi. Danışanda səsi titriyirdi. Amma Nəsirə elə gəlirdi ki, Əlibala qorxur. Tez-tez Əlibalaya "Qorxma, qorxma!" deyirdi. Əlibala da başını bulayıb "Qormuram!" deyirdi. Görəndə ki, yan yörədəkilər dirsəyliyin böyründən sallanan enli kəmərlə özlərini oturacağa bağlayırlar, Nəsir Əlibalanı dümsüklədi. Özünü bu qaşıqla sarə, gərə sarıyaq, yoxsa tərpənəndə yıxılarıq. Nəsir nə, nə illah elədisə də, kəmərin ucdarını bir-birinə bənd eləyə bilmədi. Başa düşə bilmədi ki, hansını hansının içindən keçirmək lazımdır. Bu andıra nə oldu? dedi və başladı sağ-soluna boylanmağa ki, görsün cəmaət bu andır kəməri belinə necə bağlayır. Əlibala öz kəmərini çoxdan bağlamışdı. Əlini Nəsirin kəmərinin dilinə vurdu. "Bunu keçir də obisinin diçinə," dedi. Nəsir çiyinini çəkdi. "Ök keçmir axı. Yanpörtə ilə keçəcək," deyib Əlibala qoruyucu kəməri Nəsirin belinə bağladı. Nəsir gülümseyə-gülümseyə, "Məndə günah yoxdur," dedi. "Başımın tükü səni Samaliyotda yol getmişəm. Günah qayış qayran zalımoğlundadır." Hey yarənin motorları işə düşdü. Təyyarə başladı tir-tir titrəməyə. Nəsir əlini Əlibalanın əlinin üstünə qoydu. Qorma ha, dedi. Düz qabağa bax. O yan buyana baxsan ürəyin qalxar. Mən deyən kim elə? Mənim başımın tükünün sayı qədər pərdən təyyarə götürüldü. Yerlənd getdi, getdi və qaltdı havaya. Elə bil Nəsiri Kimsə başladı göbəyinin altından qıdıqlamağa. Təyyarə qatdıqca Nəsirin ürəyi də yuxarı dartınırdı. Nəsir gözlərini Nekurit yazılmış işıqlı şüşə lövhəyə zilliyi bərkdən "Ya Allah, sən özün saxla!" dedi və Əli Bala anladı ki, Nəsir təyyariyə başının tükü sanı minməyib. Nəsir bəlkə də elə birinci dəfədir ki, təyyariyə oturur. Nəsir gözlərini şüşə lövhədən çəkmirdi. Həhərdən Əlbəla, bircə nöqtəyə bax, deyirdi. Yoxsa qusarsan, qabağa bax mənim kimi. Amma Əlbəla qabağa baxmaq istəmirdi. Yerə baxmaq istəyirdi. Vay dedəm vay, evlər nə bahbalaca görünür. Maşınlar nə boydadı, elə bil oyuncaq maşınlardır. Əlbəla, hə, qorumsan ki? Yox, Nəsirəm, qormuram. Niyə qışqırırsan? Qorma. Gözümüzü yumub açınca Bakıya çatacağıq. Əlibala üzünü təzədən pəncəriyə çevirdi. Təyyarə bir tərəfi üstə əyildi və Əlibalaya elə gəldi ki, yerdə əyilib çəpinə dayandı. Əlibala: Hə. Ürəyin qahmur ki. Yox, nəsrəmi qalmur. Qabağa baxar mən kimi. Əlibala gördü ki, Nəsrin gözləri irilənib. Rəngi rüfu avazıyıb, boyun boğazından, alnından tər süzələnir. Qalın bığının tükləri biz-biz dayanıb. Nəsir 2-3 dəfə udqunandan sonra astaca öyüdü. O dəqiqədə əliylə ağzını qapadı. Yan tərəfdə oturmuş Cavan oğlan: e, "Ürəyin qalxır", dedi. Nəsir gözlərini şüşə lövhədən çəkmədən başını tərpətdi. Cavan oğlan: "Çağır gəlsinlər də", dedi. "Onlarda kağız torbalar var, birini versinlər tut ağzına." Nəsir əlini dodaqlardan çəkib bəşkdən çağırdı Qrajdanka Əlbəla başa düşdü ki Nəsir təyyarə sürənlərdən birinə çağırır Bir az utandı Əlbəla bilirdi ki təyyarə sürənlərin hamısı kişidir onların içində qrajdanka yoxdur Nəsir bir də çağırdı Qrajdanka Təzədən ağzını doldurdu ki qrajdanka deyib qışqırsın yanındakı cavan oğlan qoymadı "Əşy, sağ əlinin altındakı knopkanı bas," dedi. Nəsir gözləri şüşə lövhədə sağ əlini irəli-geriyə nə qədər gəzdirdisə də düyməni tapa bilmədi. Axırda cavan oğlan əyilib düyməni özü bastı. Nəsirin dodaqlarında qan qalmamışdı. Əlbalalın yazığı gəldi ona. Əlini Nəsirin çeyninə qoyub, "Qorma Nəsirəm, qorma," dedi. Nəsir bir gözünün ucu ilə Əlivalıya baxıb təzədən nəzərlərini şüşə lövhəyə zillədi. Qorxmuram, ha, dedi. Zəhrmar aşdan çox yirimdə dü ürəyimi bulandırır nəsə. Təyyarəçi geyimində lap sütül bir oğlan gəldi. İşini ehtiyatlı tutmuşdu. Əlində kağız cürçənəy var idi. Nəsir oğlanı görən kimi, e, Davay bu məcnum eşok, dedi və torbanı oğlanın əlindən qapıb ağzına tutdu. Təyyarəçi gedəndən sonra yanındakı cavan oğlan Nəsirdən soruşdu: "Samaryota birinci dəfədən minirsən?" Nəsir başını tərpətdi, amma elə tərpətdi ki, bilinmədi, hə deyir yoxsa yox. Bakiyə çatanacан Nəsir çənəsini torbanın içindən çıxartmadı. Təyyarə limanının qabağındakı balaca çayxanıya girəndə də Nəsirin rəngi rufu hələ üstünə gəlməmişdi. Nəsirin dodaqları səyirirdi. Deyəsən gülümsmək istəyirdi amma ağıllı başda gülümsməyə elə bil gücü çatmırdı. Bir stəkan çay içəndən sonra Nəsirin rəngi də açıldı, dili də. Ölmüşdüm, sən öldü dedi. Neçə adamdan eşitmişdim ki, samolyotda oturanda gərək düz qabağa baxasan. Ha baxdım, yenə əncəm olmadı, başım getdi də. Kişi də ayağını yerdən üzərmə, haif deyil maşın. Amma təyyarədə uçmaq Əlbəlanın xoşuna gəlmişdi. Əlbəla bu gün quşlardan da yuxarı qalmışdı. Həmişə altdan baxdığı ağ-ağ paq buludları yarıb keçmiş, yerin nə qədər böyük, uçsuz bucaqsız, min rəngli olduğunu görmüşdü və bunun üçün Nəsirə minnətdar idi. Nəsir çayını Əlbəkiyə töküb üfürə-üfürə içirdi və hər üfürdükcə qalın bığı quş qanadları kimi qalxıb enirdi. Əlbəllə balalar fikirləşdi ki, bu qalın bığ Nəsirə, hə, bu qalın bığ Nəsirəyə qətiyən yaraşmır. Nəsirin üzü balacadır, arıqdır. Bığ üzünü örtüb onun və yəqin ki, belə bığla bakiyə gəlmək də ayıbdır. Nəsir kepqasını çıxarıb dizinin kündəsinə qoydu. Yaylıqla başının dazını, boyunboğazını sildi. Birdən yadına nəsə gülməli bir şey düşdü və başladı Astadan gülməyə. Hə, 45 yaşım var, dedi. Hələ belə qaravəlli şə düşməmişdim. Samolyotdurəyim qalxanda fikirləşdim ki, ay görə neynim, ürəyim qayıtsın geri. Başladım yadıma turş şeylər salmağa. Öz özümə dedim, turşu lavaş, turşu lavaş. Zəhrimar yumurta qayğanağı gəlib durdu gözümün qabağında. Dedim, alça-alça. Adamın dişlərini qamaşdıran turşu alça. Gördüm yoxsan eləsən, qayğanaq gözümün qabağından getmir ki, getmir. Dedim, "Nar, turuş məzənar." Gördüm yox ey, yumurta qayğanağı gəlib durub burnumun altında yağınıy vurur məni. Bildim ki, ürəyimin qahmağını dayandıra bilməyəcəm. Dedim, "Ey cənnəmmə ki, lap yumurta qayğanağı özü də quyruq yağı ilə." Onda da başladım öyməyə. <laughs> Qahbaq məqamı çatanda Nəsir çay parlayan oğlanı çağırdı. "Çayın dəmi ötüb, a," dedi. Samavarın dalında dayanan çayçı qardaşa yetirərsən qilayımı. Oğlan dirənə-dirənə dedi: Dəmi ötməyib axı, təzədir. Nəsir bir əlini sinəsinə qoyub boynunu bükdü. Mənə yox da, bu işin professoruyam mən. Nəsir stolun üstünə 2 dənə şah təkliyi tulladı. Çölə çıxanda Əlivalıya göz vurdu. Qəsdən pul artıq verdim ki, xəyalət çəksin, başa düşsün ki, Bu söyüşdə ona çox axtarandan sonra köhnə univermaqdan ürəyinə yatan bir güzgü aldı nəsir. Əsl cehiz güzgüsü idi. İri, dörd günç, qıraqları naxışlı. Nəsir güzgünü kağza yaxşı-yaxşı büktürüb qucağına aldı. Xaloğlu sevinəcək dedi. Allah hamısını sevindirsin. Küçədə əl balanı arxada qoydu. Məndən aralı yeri dedi. Taxtınıb güzgünü sındırırsan. Dalımca gəl, mehmanxana yaxındır. Orda işləyənlərin hamısı məni tanıyır. Paltarasından tutmuş müdirəcən. Yalvarıya xırdan, xahiş-minnətdən sonra Nəsir bir gecəliyə yer ala bildi. Otaqları 3-cü mərtəbədə idi. Nəsir liftə minmədi. Buna çox etibar eləmək olmaz, dedi. Birdən baş üstəgələr aşağı güzgü qırlar. Nəsir göz gününün sinəsinə basıb ləhliyə ləhliyə, ehmal ehmal pilləkənləri qaldı. Əlbələ də onun ardınca. 3-cü mərtəbədə növbətçi stolunun arxasında oturmuş orta yaşlı qadını görəndə Nəsirin gözləri işıqlandı. "Ay, salaməleykum, salaməleykum!" dedi. İstədi qadına əl versin, yan yörüyə nəzər saldı. Güzgünü qoymağa yer tapmadı. Əlbəliyə baxdı. "Deyəsən güzgünü Ona də etibar eləmədi. Təzədən üzünü qadına tutdu. "Xoş gördük bacı, nə var, nə yox, nə etsən?" Nəsir çox məhram danışırdı. Köhnə tanış kimi, dost kimi, lap yaxın qohum kimi danışırdı və onun belə danışmağı qadını çaşdırmışdı. Qadın əlini səliqə ilə daranmış, xına rəngli saçına çəkə-çəkə Nəsirə baxırdı, amma deyəsən tanıya bilmirdi onu. Nəsir gördü ki, qadının üzünə ağaqbaq boğazına təzə-təzə qırışlar düşür. Nəsir qayğılı görkəm aldı. Qayğılı səslən soruşdu. Nətər dolanırsan? Qızın insi qurtardı mı? Bayaqdan key kimi oturub qalmış qadının gözlərində təbəssüm dolandı. Boyalı dodaqları tərpəndi. Qız insi qurtardı. Ərəvə getdi elə. Nəsir: "Hə, xoşbəxt olsun bacı, xoşbəxt olsun." dedi. Başı ilə qucağındakı gözyə işarə elədi. Elə biz də xeyir işi üçün gəlmişik. Allah hamının balasına toy qismət eləsin. Nəsirin dilavərliyi deyəsən qadının xoşuna gəldi. Gülümseyərək, "Bağışlayın dedi. Sizi tanıya bilmirəm axı. Nəsir qaldı od qona od qona. Elə bil bəd xəbər eşitmişdi. Handan hana başını döndərib pərt-pərt Əlibalaya baxdı və hiss elədi ki, Əlibala ondan betər pərt olub təzədən üzünə qadına tutub gülümsədi. E, "Keçən dəfə qaraşla gəlmişdik", dedi. "Şoför qaraşla? Yadına düşmədi?" Qadın başını buladı. "Yox", dedi. "Heç qaraşı da tanımıram." Nəsir gözgünü sinəsinə bir az da bərk sıxdı. "Ola bilməz", dedi. "Keçən dəfə şoför qaraşla elə bu mərtəbiyə düşmüşlük. Sən onda da dejournoydun və biz keçən dəfə" Qadın onun sözünü kəsdilə keçən dəfə, yəni nə vaxt? E, İnişil yayda qadın elə güman elədi ki, Nəsir onu ələ salır. Nazik aypara qaşlarını dartıb: "Rəhmətliyin oğlu!" dedi. "Xalq səhər yediyin günorta yadından çağırır, sən də başlamısan. Mən də elə bilirəm keçən həftə olmusan burada İnişil. İnişildənbəri bilirəm bura nə qədər adam gəlib, İnişilə." Və qadın başladı çiyinlərə atıla-atıla gülməyə. Nəsir otaqda da özünə gələ bilmirdi. Oturmuşdu çarpayda, güzgü də qucağında, utandığından əli balanın üzünə baxmırdı. Nəsir qalxıb güzgünü ustufca qoydu çarpayının üstünə. Nətəri yan yəni, tanımadımə, hə? keçən dəfə qırqaşla <laughs> nətərə e, başa düşmədim. Qaraş hər düşüb qalxanda buna bir plitka şokolad verirdi. Bizlə nə qədər söhbət eləyib e, bu? Baş mənd hardan bilim ki, bunun qızı ö, ö, özü demişdi də, demişdi ki, qızım gələn il insanı qurtarır. Qərib adamlar var hey dünyada, tanımadım yoxdur. Burda məni hamı tanıyır. Burda başımın tükü sanı keçən dəfə mən Qarışla şofer Qarış yük maşını sürürdü və tez-tez Bakıya gəlib hansı anbardan hansı rayonuna yük daşıyırdı. İnişli yayda şofer Qarış Bakıya gələndə Nəsri də gətirmişdi özü ilə. Demişdi, armudu stəkan yeri bilirəm. Balaca nälbəki yeri bilirəm. Düzü stəkan nälbəki Nəsirin eyninə değildi. Stəkanın nälbəkinin rayonunda da tapmaq olardı. Nəsir Bakını görmək istəyirdi. Ölüm itim dünyasıdır deyirdi, qoy heç olmasa bircə dəfə Bakıya ayağım dəysin. Amma Bakıda stəkan nälbəki tapılmamışdı. Əvəzində şoför Qaraş Nəsirə aparmışdı Kubinkanın yanındakı balaca həyətlərin birinə və Nəsir həmin balaca həyətdən bir çamadan hint çayı almışdı. Nəsir o çaydan cürcənəyə 5-6 dəmlik töküb vermişdi. Bax bu növbətçi arvadda. Yaxşı arvaddır demişdi. Mərhəmân arvaddır, ürəy çay istəyəndə dəmləyi biçər. Nəftariyəni tanımadıma Nəsir qapıya tərəf gedə-gedə əlvala Burda ol, gəlirəm, güzgüyə də əl vurma, dedi və otaqdan çıxdı. Əlibala pəncərənin qabağında dayanıb işığa qərq olmuş küçəyə baxırdı. Yorğun olsa da, bu yay gecəsində Bakını qarış-qarış gəzmək istəyirdi. Amma bilirdi ki, Nəsir mehmanxanadan çıxmayacaq. Güzgünü burda qoyub heç yerə getməyəcək. 5-10 dəqiqədən sonra Nəsir gülə-gülə içəri girdi. Tanıdı da Yadına saldım, qaraşı da tanıdır. Əlbə, dur dişə restoranına. Öldürdüm ha sən acından. Dur. Nəsir qapının ağzında dayanıb restoranın içinə diqqətlə baxandan sonra, "Gəl otubduraq," dedi. Yemək sifariş verəndə Nəsir gözlərini xörəyi paylaşan kök arvadın üzündən çəkmirdi. Elə bil menyu arvadın üzündə yazılmışdı və Nəsir xörəklərin adını elə oradan oxuyurdu amma Arvad öz işində idi. Nəsirin ona baxdığına ya görmürdü ya da özünü görməzdiye qoyurdu. İşləri avan gətirdiyi üçün Nəsir 100 qran da araq içdi. Xörəy paylaşlayan qadın hər dəfə onların stoluna yaxınlaşanda Nəsir gözlərini Arvadın üzünə zilliyib sirli, məəmmalı tərzdə gülümsüyürdü və əlbala qorxurdu ki, Nəsir bu dəqiqə soruşacaq: "Məni tanımadın?" Hə, amma Nəsir heç nə soruşmurdu. Elə arvada baxıb gülümsəyirdi. Yaxınlıqdakı stolun arxasında iki yeniyetmə oğlan oturmuşdu. Lənk-lənk yeyirdilər. Elə bil bura yeməyə yox, vaxt keçirməyə gəlmişdilər. Əlbəla, bunları görürsən, tələb oxşuyurlar. Nəsir oğlanlara altdan-altdan baxıb köşkətirdi. Allah bilir hansı rayonundan gəliblər, dedi. Sifrələrində içki yoxdu. Kəfə gələn olsaydılar, çaxırdan araqdan içərdilər. Tələbədilər, oyanbuyanı yoxdu. Nəsir kök arvadı çağırıb yemə-içməyin pulunu verdi. Bu uşaqların da haqqını məndən al deyib başı ilə yandakı yeniyetmələrə işarə elədi. Amma de məən vermişəm. İnciyərlər dedin ki, haqqınız çatır və salam. Haqq hesabını verib qurtarandan sonra Nəsir arvadın döşdüyünün cibinə bir beşlik də basdı. Bu da sənin bacı. Halalın olsun, dedi və bayaqki sirli, məəmmalı təbəssümlə mən səni tanıyıram, dedi. Əlibala elə bildi ki, xörəy paylaşan arvad təəccüblənəcək, soruşacaq ki, məni hardan tanıyırsınız? Amma xörəy paylaşan arvad zərrəcən təəccüblənmədi. Bura gələnlərin hamısı məni tanıyır, dedi. Mənim tanımara nə var ki? Keçən nəfər Qaraşla biz Bakıya gələndə həmişə bu restoranda çörək yeyirdik. E, həmişə də sən qulluq elədiyin stolu seçərdikdə, bayaq içəri girəndə belə gəndən baxdım, gördüm, burdasən. E, bu tərəfə qulluq eləyirsən. Qəsdən gəlib burada oturdum ki, görüm məni tanıyacaqsan yoxsa yox. Həmmədiyəsən tanımadın ha. Qadın restorana yenicə girib nəzərləri ilə yer axtaran iki kişiyə baxa-baxa Yadıma gəlmir, dedi. Nəsir əl çəkmədi. Hə, "Şoför qaraşlan gəlmişdi də," dedi. Əli bala ürəyində Allah'a yalvardı ki, Nəsir Bakıya inişil gəldiyini deməsin. Desə bu kökər arvad da o növbətçi arvad kimi başlayacaq gülməyə və güləndə bunun çiyinləri yox, göbəyi atılıb düşəcək. Xəray paylayanın fikri isə başqa yerdə idi. Nəsir də dediyini deyirdi. Ab biz qaraşla oturmuşduq burada da dibdə. Sənə əllilik verdi, axırdan olmadı. Gedib bufetdə xırdaladın. Hə indi yadına düşdü? Arvad gülə-gülə ona tərəf gələn iki kişinin başı ilə salamlayaraq, "Malabec səndəki yaddaşa." dedi və gülümsüyə-gülümsüyə kişiləri qarşılamğa getdi. Nəsirin matı qutu qurudu. Başının dazında, çənəsinin altında tər damcıları göründü. Fikiri fikirdi. Ötdüydü qəribə adamlar var ey dedi. Hə buna həmişə 5-6 manat da artıq verərdik. Bir dəfə qaraş onluq verdi. Bir adam mənə 10 qəpiy verəndə 10 kərə sağol deyirəm ey ona. Amma beləsinin nə qədər verirsən ver, sən demə üzünü yana döndərən kimi səni yadından çıxardır. Hə burada işləyənlərə artıq vermək lazımdı. Səhərdən axşamacən ayaq üstədilər, hamının nazırını çəkirlər. Amma bunların içində Nə necibləri də var. Hə. Ərbala. Ay Ərbala. Çörəyi dizinin üstündə olanlar da var, ey deyirəm. Elə bilirlər cəmaat bunların dədələrinə borcludur. Gedə, Ərbala. Əsas məsələ odur ki, Abdullah xalo oğlunun işi düzəldi. Yox, yatmaq lazımdır. Sabah uzun yol gedəcək. Yol doğurdan da uzun idi və bu uzun yolda Nəsir bir dəfə də olsun oturduğu yerdən qalmadı. Güzgünü qucağından götürmədi, əli balıya da vermədi. Sındırarsan, dedi. Avtobus çalaş xora düşüb sirkələnəndə Nəsir azacıq dikəlirdi ki, güzgü tərpəməsin. Üz gözünün tərini yaylıqla silmirdi. Bir çiyinini qaldırıb üzünü sürtürdü çiyininə, sonra o biri çiyinini qaldırırdı. Avtobus yeməxananın qabağında dayananda da Nəsir yerindən tərpənmədi. Əlibala pendir çörək alıb gətirdi. Anası körpə uşağı yedirdən kimi Nəsiri yedirtdi. Bir stəkan su gətirib öz əliylə Nəsirə içirtdi. Nəsir dodaqlarını yalaya-yalaya "Ə, -yalaya, xala oğlunun işi düzəldi." dedi. Avtobus rayona çatıb dayandı. Nəsir yenə yerindən tərpənmədi. "Qoy hamı düşsün." dedi. Toxunub gücünü qırarlar. Avtobus boşalandan sonra Nəsir Haqqanaqana yerindən qalxdı. Nəsirin qıçları, qolları keymişdi. Beliz oqulduyurdu. Bütün əzaları ağrıyırdı. Nəsir qıç olmuş adam kimi ayağını qaldırıb bir addım atdı, iki addım atdı və birdən elə bil kimsə gözgünü Nəsirin əlindən alıb avtobusun döşəməsinə çırpdı. Nəsirin əlində güzgünün büküldüyü kağız qaldı Nəsir gözlərinə inanmadı inanmaq istəmədi Qapının ağzında donmuş əlibalıya baxdı Sonra ayaqlarının yanındakı güzgüçliklərinə baxdı və ağlamsınan kimi oldu Əlindəki kağızı şüşə qırıntılarının üstünə tullayıb heysiz heysiz böyründəki oturacağı çəkdi 3 dəqiqəni keçdi 5 dəqiqəni keçdi amma əlibalıya elə gəldi ki Nəsir düz bir ildir bax beləcə oturub gücgü qırıqlarına baxır. Nəsir başını qaldırıb batmış səslə dedi: Sən get evə Əlbəla. Denən Nəsir məni yola saldı, özü qaldı Bakıda. Denə güzgünü mütləq gətirəcək. Mən gedim Ağdamə, Bakı poezinə çataram, Allah qoysa səhər tezdən Bakıdayam, get Əlbəla. Xalovluya denən ürəyini buz kimi eləsin, bax Mən səndən gəlməmişəm, amma mən Bakıda qalmışam, bildin? Nəsir Əlbalaya göz vurub gülümsədi və elə gülümsədi ki, Əlbalanın da dodaqları qaçdı. Hekayənin sonu